Salam değerli futbol severler, değerli Qarabağ severler, ekrana yaxın oturun. Qarabağdan transfer xəbəri var. Bu barədə sizlərə məlumat verəcəyik. Ramiz Heydəyev Qarabağdan ayrılır. Onun əvəzinə hansı futbolçu transfer olunacaq? Bu barədə sizlərə məlumat verəcəyik. İlk öncə isə sizdən videonu bəyənməyi və şərhlər bölümündə mütləq fikirlərinizi yazmağı unutmamağınızı rica edirik. Çünki Ramiz Heydəyevin komandaya nə qədər faydalı olub olmaması barəsində fikirlərinizi yaza bilərsiniz. Ramiz Heydəyev komanda qalsın mı, getsin mi? Bu barədə öz fikirlərinizi yazın və yeni transfer haqqında da öz fikirlərinizi yazarsınız. Bir qədər sonra transfer haqqında məlumat verəcəm. Bildiyiniz kimi Ramiz Heydəyev Qarabağdan ayrılmaqda israrlıdır, dəyərli dostlar. Ona görə artıq Qarabağ komandası bu zonada alternativ bir neçə futbolçunu transfer etmək istəyir. Onlardan biri haqqında məlumat verəcəm. Hal-hazırda ekrana da gətirmək istəyirəm. Bax, bu futbolçudan söhbət gedir. Dəyərli dostlar, Ramiz Heydəyevin əvəzinə transfer olunacağı gözlənilən futbolçunun ismi isə Florent Hasanidir. Florent Hasani, dəyərli dostlar, Redon Dija'nın Qarabağa transfer olunduğu hansı ki klubdan transfer olmuşdu? Tirana klubuna transfer olmuşdu. Həmin Tirana klubunun 9 nömrəsidir. Ekranda da görürsünüz və eyni zamanda Kosova millisinin də üzvüdür, dəyərli dostlar. Hal-hazırda 400 min avro qiymətində dəyərləndirilir bu futbolçunun qiyməti. Azərbaycan manatı ilə desək 750 min manat. Dəyərli dostlar, bu barədə Azərsport saytı məlumat yayıb. Albaniyanın Tirana futbol klubunun hücumçusu Florent Hasani Azərbaycan Qarabağının diqqət mərkəzinə düşüb. Azərsport.com haber verir ki, 26 yaşlı hücumçunun transferi bu mövsümün sonunda baş tutacaq. Tutacaq yazılıb, herhalde tuta bilər nəzərdə tutulur burada. Hazırda Hasani Transfermarkt-a görə Albaniya klubunun ən yüksək qiymətləndirilən futbolçusudur. 400 min avro, təxminən 750 min manat qiymətində dəyərləndirilir. Həsənin Tirana klubundakı müqavilə müddəti 2024-cü ilin yayına kimi nəzərdə tutulub. O, bu mövsüm komandanın heyətində 32 oyuna çıxıb, 15 gol vurub və 5 məhsullar ötürmə verib, yəni 5 golun ötürməsində verməyi bacarıb. Əslində göstəriciləri pis deyil və Tirana klubunun ən aktiv futbolçularından biridir. Qarabağda düşünürəm ki, daha da aktiv ola bilər. Eyni zamanda onun gəlişi Redon Dija'nın da deməli, işini gücləndirə bilər. Çünki Ramiz Heydəyevin mövqeyində, yəni sağ cinahda dəyərli dostlar, əgər bu mövqeydə Həsəni oynayarsa, o zaman mərkəzdə Redon Dija üçün daha rahat olacaq. Çünki uzun müddət bir yerdə oynayıblar və bir-birini daha yaxşı başa düşə bilərlər və Qarabağ üçün faydalı ola bilər. Siz nə düşünürsünüz bu transfer barəsində? Öz fikirlərinizi yazın. Bir daha ekrana gətirirəm, dəyərli dostlar. Albaniyanın Tirana klubunun 9 nömrəsi, ən bahalı futbolçusu. Azərbaycan pulu ilə desək 750 min manat, avro ilə desək 400 min avro qiymətində dəyərləndirilən və 32 oyunda 15 gol vurub 5 məhsullar ötmə verən bu futbolçu Florent Hasani Qarabağa gəlsə faydalı olar mı? Bu sualı sizlər də cavablandırsanız şad olaraq sizlərin də fikirləriniz bizlər üçün maraqlıdır. Sonda isə dəyərli dostlar, sizlərlə sağollaşmazdan öncə videonu bəyənməyi, şərhlər bölümündə fikirlərinizi yazmağı, kanala abunə deyilsinizsə abunə olub bildirişləri açıq tutmağı, eyni zamanda ekranda gördüyünüz videolardan birini seçib izləməyi unutmamanızı xahiş edirik. Videonu dostlarınızla paylaşın, kanalımızı dostlarınızla paylaşın. Növbəti videoda mütləq görüşəcəyik. Hələlik.